mə izleyen tamaşaçılarımız yaxşı bilirlər ki, hər zaman 2-ci saatda qonağımız olur. Bugünkü qonağımız Tens şirkətindən olacaq. Xatırladım ki, bizin mütəxəssislərlə sağlamlıq və qidalanma mövzusunda ikinci görüşümüzdür. Keçən görüşümüzdə sağlamlıq zərurəti, yeni müalicə vasitələri haqqında danışdıq və belə qənayətə gəldik ki, insan sağlamlığının 1-ci mərhələsi orqanizmi təmizləmək və saflaşdırmaq mərhələsidir. Bugünsə 2-ci mərhələdən, yəni orqanizmi tam olma mərhələsindən danışacağıq. Suallarımızı isə Tens şirkətinin nutrisiyoloğu Azad Qəhrəmanov cavablandıracaq. E, xoş gəlmisiz Azad müəllim. Xoş gəlmisiz. Azad, Azad haqqında bayaq mən qeyd etdim. Biz e, bundan qabaqki görüşlərimizin birində e, təmizləmə mərhələsi, təmizləmə etabı hə. haqqında danışmışıqdı. E, danışmışıqdı, amma istəyirəm ki indi bir balaca xatırlatma edərik bu mərhələ haqqında. E, tamamilə haqlısınız bayaq. Yəni təmizlənmə etabı e, sağlamlığın bərpası üçün ən vacib etapdır. Çünki mm -hmm. mütləq əvvəlcə orqanizmdə olan şlaqlar, zəhərli maddələr xaric olmalıdır, mm -hmm. təmizlənməlidir ki, sonradan orqanizmin işini bərpa etmək mümkün olsun. Və ə, təmizlənmə olandan sonra sanki fikir verin, ə, orqanizm təmizləndində bu nəyə oxşayır? Dəki biz evi təmir eləmək istəyirik. Mm -hmm. Əvvəlcə təbii ki, köhnə divar boyasıdır, köhnə boyalardır, mm -hmm. köhnə parket təmizlənir, çıxalınır, təmizlənməlidir və yalnız ondan sonra biz evi bərpa edə biləcəyik. Aha. Bəs indi e, deyək təmizləmə etapını keçdik, bəs tamamlama etabında hansı? Tamamlama da nəyə oxşayır? Məsələn, indi biz təbii ki, o evi təmiz təmizləyəndən sonra biz orada yaşaya bilmərik. Mütləq bərpa getməlidir. Və e, təzə evin təmirə üçün müxtəlif işlər görülməlidir. Bizim orqanizmimizdə çox mükəmməl özünü bərpa mexanizmləri var. Yəni biz mm -hmm. sadə bir misal deyə bilərik, deyək ki, ə, əlimiz kəsildəndə o bir müddətdən sonra öz-özünə bərpa olunur. Onun üçün xüsusi bir tikiş eləmə ehtiyacı yoxdur. Ə, və ə, sadəcə Nə? bu orqanizmin özünü bərpa mexanizmlərinin işə düşməsindən ötürü biz orqanizmə kömək eləməliyik. Bu kömək də nədir? Bunun üçün ə, vitaminlər olmalıdır, minerallar olmalıdır. Bax bu ə, indi gördüyünüz video materialda Əslində təmizləmə etabı aparılır. Yəni Hı -hı. Ə, təcrübədə götürülüb toyuğun iri damarları, damarlar, bəli, orada qan laxtaları var damarın içərisində və bura xüsusi məhsul əlavə olunur. Ə, nado ə, tozu, yəni Nado xüsusi paxla növüdür ki, ə, bunun tozundan hazırlanmış bir biologik aktiv əlavədir. Onu ə, deməli həmin o damarlar olan su mühtünə tökəndə damarların içərisində olan tromblar təmizlənməyə başlayır. Hı -hı. Yəni analogi proses insan orqanizmində də gedir təmizlənmə olanda. Bu həm qan damarlarının təmizlənməyinə səbəb olur. Bu həm ə, mədə bağırsaq sisteminin təmizlənməyinə, həm hüceyrəarası sahənin, bütün orqanların təmizlənməsi deməkdir. Hı -hı. Bu təmizləmə etapından sonra insanlar özlərində bir qədər yüngüllük, rahatlığı da hiss edirlər. Hı -hı. Bu onu göstərir ki, sanki adam bir gücdən azad olur. Və yalnız bundan sonra biz keçirik ikinci etapa. Bu adlandırılır tamamlama Hı -hı. və yaxud da ki, başqa sözlə buna doyurdurma da deyilir. Yəni Hı -hı. Ə, insan orqanizminin ona lazımlı vitaminlərla, minerallarla doyurulması. Aha, bəs indi e, vitaminlər dedik, e, orqanizm üçün hansı vitaminlər lazımdır? Yəni evet, əslində e, sutqa ərzində insan orqanizminə 90-a yaxın müxtəlif e, bioloji aktiv maddə lazımdır. Buna aidddir karbohidratlar, e, zülallar, Hı -hı. yağlar, e, 12 növ amin turşusu, 16 növ vitamin, e, 59 növ mineral maddə, yəni kalsiumdu, sinkdir, selendir, fosfordur dəmirdir, maqnezium və sər bu cür minerallar lazımdır. İnsan gün ərzində bütün lazımlı maddələri lazımi miqdarda qəbul edəndə o çox sağlam olur. Yəni orqanizm çox yaxşı da işləyir, immunitet sistemi güclü olur və belə insan orqanizmi də xəstəliyi inşaf eləmir. Nə xroniki xəstəliklər, üstəgəl o infeksiya xəstəliklərinə qarşı da orqanizmin müdafiə mexanizmləri güclü olduğuna görə insenfeksiyalara da yoluxmurlar. Yəqin ki Rassuza gəlib el adamlar, düz indi nadir də el adamlar hansının immuniteti güclüdür. Onlar heç bir şərzində qrip olmurlar. Buna da səbəb o onların yetərincə vitamin mineral qəbul etməsidir. Nəticədə də orqanizmlərinin sağlam olmasıdır. Və məsləhət verəndə adətən deyirlər ki, siz orqanizminiz üçün lazım olan vitaminləri qəbul etməyiniz üçün bol-bol meyvə və tərəvəzlərdən istifadə etməlisiniz. Amma gəl bir şeydə qəbul eləyək ki, bəzən bu da orqanizmimiz üçün olan vitamin və tələbatları ödəmir. Yəni bu nədən irəli gəlir? Həmin meyvələr və tərəvəzlər əvvəlki, demə onlar ki, Tamamilə düzdürsüz, pərvane xanım. Yəni indi heç kim üçün sir deyil ki, indiki meyvə tərəvəz Bəli. əvvəlki kimi deyil. Aha. Yəni Məsələn bir 20 il bundan əvvəl əgər mətbəxdə valideynlərimiz, analarımız nəsə iş görürdülərsə, xiyar, pomidor doğururdularsa, onun qoxusu yayılırdı, ətri yes. digər otaqlara, bunu hiss eləmək olurdu. Amma indi gözləri yumunu şəkildə meyvələri götürür, xiyar, pomidor götürürsə bilməyəcəksən hansı xiyar, hansı pomidor, hansı meyvədir. Dadları bir-birinə oxşuyur və ümumiyyətlə demək olar ki dadı yoxdur, qoxu yoxdur. Buna da səbəb odur ki, o meyvə tərəvəzin tərkibində lazımlı maddələr yoxdur. Hü -hü. Bu bu niyə görə belə olur? İş burasıdır ki, 20-ci əsrin 50-lərindən başlayaraq kənd təsərrüfatı sürətlə inkişaf etməyə başladı. Və ə, əkin sahələri 10 illərdir ki, fasiləsiz əkilir. E, niyə görə fasiləsiz açılır? Kimyəvi dərmanlar verilir, kimyəvi gübrələr verilir, məhsuldarlıq olur, məhsul çox olur, Hı -hı. çəkisi çox olur, satışa gedir. Amma o meyvənin, tərəvəzin içərisində bizim üçün lazımlı olan vitaminlər, minerallar yoxdur. Torpaqda minerallar olmadığına görə. Buna humus dillər, torpağın o mümmütdüyü, minerallarla zəngindir. O humus azalanda, orada əkilmiş e, o bitçidə də, taxıl bitkilərində, tərəvəzdə, Hı -hı. eləcə də meyvə ağaclarının barıqətirdiyi meyvələrdə də minerallar, vitaminlər və digər bioloji aktiv maddələr çatışmır. Və biz də hardan alıruq? Meyvə tərəvəzidir, bazardan alıruq. Da həmin o daşının gətirilmiş e, e, meyvələri də tərəvəzlərdir. Övladlarımıza da verir, onlar da bununla qidalanırlar. Hı -hı. Və fikir verin, vəziyyət necədir? Məsələn, bu günləri bizim C vitaminə tələbatımızı gündəlik tələbatın özədən ödəməyədən ötürür. Biz gələcək gün ərzində 42 dənə pomidor yeyəcək. Və ya da ki, selenə olan tələbatımızı ödəmək üçün biz gerək 16 dənə yumurta yeyəcəyik. Bu da mümkündür. Və ya kalsiuma tələbatımızı ödəmək üçün indiki süd məhsullarından gerək süddən 16 litr, 8 litri içək. Təbii ki, bu mümkün deyil və Hı -hı. biz bunların hamısını qəbul edə bilmərik gün ərzində. Uzaqbaşı yarım kilo tərəvəz yeyərik, 2 stəkan süd içərik və yetərincə mineralları bu vəziyyətdə biz ala bilmirik. İnsanlar ala bilmirlər. Bu da gətirib fəsaddara çıxarır organizmdə mübadilə proseslərinin pozulmasına gətirib çıxarır, regenerasiyanın zəifləməyinə, immunitetimin aşağı düşməyinə və belə orqanizmdə müxtəlif xroniki xəstəliklər, infeksiya xəstəlikləri də rahat-rahat inkişaf edə bilədlər. Mən isərdim ki, həkim bu vitaminlər çatışmadığıda hansı ıı, xəstəliklər yaranır, bu haqqı biraz ətraflı danışardı. Əslində böyük bir səhih açıqlamaq olar. Mən amma bir neçəsini dinləyəndə deyək ki, Məsələn, yod çatışmayanda endemik zobalıq adlanan bir xəstəlik yaranır. Xüsusən bu indi bizdə Zaqatala-Balacan zonasında geniş yayılmış problemdir. Çünki orada həm suyun, eləcə də meyvə-tərəvəzdə yod çatışmadığına görə Hı -hı. Ə, qalxına bənzər vəzin ölçüsü böyüyür. Bu da belə bir xəstəlikdir. Sonra əməliyyat olmağa məcbur olurlar ondan sonra həmin xəstələr. Və yaxud da ki, dəmir çatışmayanda qan azlığı kimi geniş yayılmış bir problem yarandırır. İndi əhalinin bir 70%-ndə qan azlığı problemi var. Uşaqlarda, hamilə qadınlarda xüsusən çox olur. Dəmirin çatışmaması həmçinin saçın tökülməyinə, dırnağın tez qırılmağına səbəb olur. Sonra digər çox vacib, orqanizm üçün ən vacib mineral olan kalsiumun çatışmaması isə 147 xəstəliyin yaranmasına səbəb olur. Təsəvvür edin, bura daxili karies, sümük oynayan xəstəlikləri artritdi, osteoqondrozdu, osteoporozdu e, və sair. Həkim, bağışlayın sözünüzü buyurun. kəsirəm, amma indi e, reklam fasiləsi var. Aha, e, reklam fasiləsi bitdikdən sonra söhbətimiz yenə qaldıq yerdən davam edəcək. Oldu. Reklam faiziliəsi bitdi. Bizimsə e, studiyamızda bayaq qeyd etdiyimiz kimi qonağımız var. Qonağımızsa Tens şirkətinin nutrisiyoloğu Azad Qəhrəmanovdur. E, biz e, sualları e, Azad həkimə ünvanlandırırıq və təbii ki, e, vaxt məhdudiyyəti var. Biz sadəcə bu vaxt çərçivəsində verə biləcəyimiz sualları ünvanlandıracağıq. Siz isə ekranlarda gördüyümüz nömrələrə zəng etməklə birbaşa mütəxəssislərlə əlaqə saxlayıb suallarınızı cavablandıra e, ünvanlandır bilirsiniz. Ə, Azad Həkim, biz kalsiumdan danışdıq Hı -hı. və ə, istəyirəm ki, bu istər Amerikada olsun, istər Avropa Avropa ölkələrində, istə Asiyanın bir çox ölkələrində bioloji aktiv əlavələrdən geniş şəkildə istifadə olunur. Bu nəzərə alsaq ki, ə, Amerikada əhalinin 90%, Avropada 60% isə fəhləmirəmsə, bu əlavələrdən istifadə edirlər. Hı -hı. Ancaq Azərbaycanda isə belə baxanda görürük ki, statistika yoxdur. Bu nə ilə əlaqəlidir? Və sizin ümumiyyətlə təklif dediyiniz məhsullar ki var. Yəni bu ə, əlavələrdən istifadə edirsinizmi? Aha. Birincilə o axırıncı sual olacaq filmçi. Bəli, mən özüm artıq bizim ümmət ailəmiz ə, və eləcə də qohumlarımız, tanışlarımız Hı -hı. artıq 8 ildir ki bu məhsullardan istifadə edirik və ə, yəni sağlamlığımızı bucür qoruyuruq. Keçə indi sualın əvvəlinə. Yəni Hı -hı. niyə görə Amerikada, Avropada belə geniş Geç istifadə soru, olunur, amma Azərbaycanda hələ ki Hələ ki, demək, olaraq, demək olar ki, hər hansı bir faizdə bioloji aktiv əlavələrdən mütəmadi istifadə eləmir. İş burasıdır ki, 1938-ci ildə Amerika Birləşmiş Ştatlarının Konqresi xüsusi bir bəyanatla xalqə müraciət edir ki, ə, torpaqda minerallar bitir, tükənir və həmin o torpaq sahələrində əkilmiş tərəvəzdə, taxıl məhsullarında da sizin lazım olan vitaminlər, minerallar yoxdur. Bunu belə bir elan edirlər və e, bu vitaminlərin, mineralların çatışmazlığı sizdə problemlər yarada bilər. Ona görə də yaxşı olar ki, necəcə yeməyə duzu əlavə etmirsiniz. Eləcə də lazımlı vitaminləri, mineralları da siz əlavə olaraq qəbul edirsiniz. Və aha, bəli, e, ekranda da görürsüz belə bizim e, Ten şirkətinin bioloji aktiv əlavələrin e, nümunələridir və e, elə o vaxtdan Yəni Amerika Birləşmiş Ştatlarında bioloji aktiv əlavələrdən başlanıldır istifadə etməyə. Təbii ki, o vaxtçı bioloji aktiv əlavə indiki kimi deyil. Orda daha köhnə texnologiyalarla hazırlanmış bioloji aktiv əlavələr idi. Amma əsas məsələ budur ki, Amerika ailəsi hardasa 40-cı illərdən başlayıb bioloji aktiv əlavələrdən istifadə etməyə. Yaponiyada da bu dəqiqə, yəni əhalinin böyük bir hissəsi bioloji aktiv əlavə istifadə edir və nəticə də göz qabağındadır. Yəni baxmayaraq ki, amerikanlar ə, ə, fast food rejimində qidalanırlar, çox Belə də tə, ayaq üstü qidalanan Hı -hı. daha çox McDonald's-dan bura gəlib elədi. Buna baxmayaraq orada orta yaşama müddəti bizdən çoxdur. Əlavə olaraq biologik aktiv əlavələri istifadə elədiklərinə görə. Bioloji aktiv əlavə özü nə olan şeydir? Bu günlərdə dünyada ekoloji cəhətdən təmiz regionlar var. Hı -hı. Ant dağları, Pirine dağları, Alp dağları Sonra Tibet yaylası dünyanın ən böyük yaylasıdır. Sibir ə, ə, ərazisi, eləcə də Afrikada belə yerlər var ki, ora ekoloji zədələnmiyib hələ Hı. və orada olan otlar, bitkilər, dəniz məhsulları və sair minerallarla, vitaminlərla və zəngdilir. digər amin turşularla, doymamış yağ turşularla çox zəngindlər. Bioloji aktiv əlavələri həmin o ə, canlılardan hazırlanırlar. Və üstəgəl bu hazırlanma prosesində biomühəndislik texnologiyasından istifadə olunur. Bu texnologiya imkan verir ki, o bitkilərdə olan ballast maddəni çıxarsınlar. Yəni ballast maddə nədir? Biz bayaqda bir xanımla söhbət edirdik. Deməli, bəzi adamlar ehtiyatlər odlardan bitkilərdən istifadə etməyə, çünki qorxurlar ki, nəsə allergiyə verə bilər. Bu ola bilər həqiqətən Hı, də, çünki bir orqanizmə xeyri olduğu hal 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 halda, başqa bir orqanizmə təsir edə bilər. Bəli, hər adam varşı və ona hansısa bir e, bitkinin hansısa bir komponenti onun orqanizmində fəsaddlı allergik bir təsir göstərə bilər. Obyu mühəndisi texnologiyasından istifadə edəndə o ballasdan oradan çıxarılır. Və o bitchilərdə bizə nə lazımsa, o desək ki, bitçinin toxumunda, gövdəsində, yarpağında bizə lazım olan komponentləri hissəni mm -hmm. saxlayırlar və nəticədə bu orqanizm tərəfindən çox yaxşı mənimsənilir. Çox tez təsir göstərməyə başlayır. Faydasını insanlar artıq 3 günlərdən hissəlirlər. İmmunitet güclənir, orqanizm cumrahaşır insan özünü daha enerjili hiss edir və belə deyək də necə ki bir 100 il, 200 il bundan əvvəl bizim əcdadlarımız, ulu babalarımız, ulu nənələrimiz necə olub ki sağlam olublar, karies olmayıb, osteoxondroz olmayıb, osteoporoz olmayıb, infarkt, yücə qan təzyiqi xəstəliyi demək olar ki olmayıb. Mm -hmm. Yəni o vaxt necə, niyə görə o vaxtı yəni sağlam olublar? O vaxt onlar elə yedikləri qidanın lazım olan vitaminləri, mineralları qəbul, qəbul ediliblər. Amma bu gün bizdə Elə deyil. Bizə lazımdır ki, əlavə olaraq o vitaminləri, mineralları bioloji aktiv əlavələr vasitəsilə qəbul edək. Və dünyada müxtəlif şirkətlər var bioloji aktivləri istehsal edən. Tiens şirkəti isə bunların ən böyülərindən biridir. Hal-hazırda Tiens şirkəti dünyanın 110 ölkəsinə bu məhsulları yayımlandır və Tiens-in bioloji aktiv əlavələrinin bir özəlliyi də var. Bu özəllik ondan ibarət ki, bu məhsulların istehsalında ən qədim tibabətin, yəni 5000 illik tarixi olan Tibet Çin tibabətinin reseptləri istifadə olunur. Bu da daha harmonik bir bioloji aktiv əlavələrin hazırlanmasına səbəb olur. Məhsullar həm müalicəvidir, həm də profilaktika üçündür. Yəni bunu həm xəstələrin müalicəsində istifadə edə bilərlər, təbii ki, həkimin tövsiyəsi ilə, həm də ki adi insanlar bunu profilaktika üçün istifadə edə bilərlər ümmet məhsullarınınsa qeyd etdim biz bildiyimizə görə sizin şirkətinizin məhsulları 95% həzm olunan minerallar təklif edir. Siz indi həmin Tens şirkətinin bir nümayəndəsi kimi biraz məhsullarınınsa qənaş da danışardınız. Bu da yaxşı sualdır. Yəni bu dəqiqə məsələn vitaminlər, minerallar cürbəcür növbə-növ var. Əsas fərq nədən ibarətdir? Yəni var sintetik vitaminlər. Hansını ki kimyavi yolla istehsal edirlər. Bir də var, bitcidə olan e, vitamin və yaxud da çineral. Bunun fərqi nədir? Məsələn, biz bilirük ki, bədənimizə dəmir lazımdır. Elə deyə yox. Dəmir var, adi belə deyək ki, boruda olan dəmir, dəmir parçası, hə? O dəmir parçasını biz həzm edə bilmərik. Bu qeyri-üzlü dəmirdir. Bədən bunu qəbul etmədə çətinlik çəkir. Bir də var üzlü dəmir, almadə olan dəmir. Bizə süz birən hansı lazımdır? Təbii ki, almadə olan. Onu bizim bədərimiz rahat qəbul edir və e, TN-in bioloji aktiv əlavələrinin yüksək mənimsəlmə, yəni 95% mənimsəlməsinin səbəbi də odur ki, bu məhsulların istehsalında üzvi xammaldan, yəni bitkilərdən, dəniz məhsullarından, heyvan orqanizmlərindən istifadə olunur. Bu bir özəllikdir. Digər özəllik isə o biomühəndisli texnologiyasıdır. Yəni xüsusi fermentlərdən və s. istifadələməklə istehsal olunduğuna görə alınmış o vitaminlər, minerallar və s. Ə, çox asanlıqla bədəndə mənimsənilir və gedir lazımi yerlərə. Məsələn, deyək ki, kalsiumdan danışırıq mm -hmm. da, bayaqdan kalsium bizim bədənimizə ən çox lazım olan mineral maddədir. Hər gün bizim kalsiuma 1 qram tələbatımız var. Bunu biz mütləq qəbul etməliyik ki, sağlam olaq, dişlər, sümüklər sağlam olsun, mm -hmm. ürək normal işləsin, əzəllər işləyə bilsin, bağırsaqlar işləyə bilsin və e, kalsium preparatları da əvvəllərdən var idi. Amma e, TNS-in istehsal etdiyi kalsiumun fərqi odur ki, o bədən tərəfindən 95 hətta 98% mənimsəndir. Cidər lazım yerlərə, sümüyələrə, oynaqlara çatır, sümüyün möhkəmlənməyinə səbəb olur. Bədəndə kalsium mübadiləsini normallaşdırır. Böləydə belə deyirlər də, duz kristallarının, daşların əmələ gəlməyinin qarşısını alır. Çünki bundan əziyyət çəkir, yəni bilirlər Bir dəfə daş düşdü, ikinci dəfə əmələ gəlir. Mm -hmm. Bu prosesin qabağını almaq üçün mütləq kalsium qəbul etmək lazımdır. Mm -hmm. Və e, indi kalsium mm -hmm. haqqında danışırsız, bayaq da bir rəqəm dediniz, 100 neçə. Əgər kalsium çatışmazlığıda 100 neçə e, xəstəlik əmələ gəlir. Ona görə də mən bu kalsium məsələsinə xüsusi yer vermək istirdim və istəyirəm ki, bu ətrafında daha ə, geniş danışasınız. Yəni də kalsium çatışmazlığıda hansı xəstəliklər yarana bilər və yaxud da buna qarşı nə etmək lazımdır? Biraz ətraflı. Kalsiuma e, mineralların şahı da deyirlər. Niyə Hı -hı. görə? Çünki bizim bədənimizə ən çox lazım olan mineral maddədir. Gün ərzində 1 qram. 1 qram. Bu Hı -hı. belə. İkincisi, kalsium lazımdır bizim e, sümüklərə, dişlərə. Çünki necə ki betona möhkəmliyi verən sementdir, eləcə də e, sümüklərə də möhkəmliyi verən kalsiumdur. Baxın, indi televizorda gördüyünüz e, təcrübədir. Bu təcrübədə müxtəlif kalsium preparatlarının müqayisəsi aparılır. Ə, çoxumuza yəni əvvəldən tanış olan məsələn kalsiqlikanat var, digər kalsium preparatları var. İndi kalsiumun TENS kalsiumunun fərqini sadə bir təcrübədə də görmək olar. Orda görürsüz digər kalsiumları suyun içərisinə atırlar. Hər hansı çöküntü kimi şey. Yana. Söhbət nəyədən gedir? Yəni bax bu birinci qab olmalıdır. TENS-in kalsium məhsulu çox asanlıqla suda həll olur. Aha. Və onun görə asanlıqla bağırsaqlardan sorulur. Digərləri isə bir qədər çətin həll olur görürsüz. Uh -huh. Yəni suda həllolmaq, kalsiumun suda həllolma dərəcəsi də çox əhəmiyyətlidir. Qeyri-üzvi uh -huh. kalsiumlar suda çətin həll olur. Amma üzvi kalsium isə görürsüz artıq süd kimi bir şey əmələ gəldi və hə. onu onu içəndə də parçalardan asanlıqla sorulur və ə, o də problemlərin, sümük oynaq problemlərinin aradan qalxmağına səbəb olur. Məsələn, 80-ci illərdə Ümumdünya Səhiyyət Təşkilatı bütün dünyanın elmi tədqiqat mərkəzlərinə belə xüsusi müsabiqə elanı edir ki, elə bir kostyum istehsal edin ki, hazırlayın ki, o bədən tərəfindən yüksək məmnünsəninə bilsin. 95-98%. Və ilk dəfə Çin Tibb Akademiyası 88-ci ildə belə bir bioloji aktiv və yüksək sorulması olan kalsiumu istehsal edə bilər, yəni onu hazırlaya bilər. Sonradan tin şirkəti məhz Hı -hı. bu kalsiumun istehsalına məşğul olur. Bəs eyni tamamlama e, prosesindən söhbət getdi, tamamlama etabı haqqında danışdınız və indi maraqlıdır, bu etaptan sonra, bu etabı keçdik, bu prosesdən sonra e, nə baş verir?